Məşhur aktyor Rəhman Rəhmanov 18 illik oğul dərdini o üzdə bir də yaşadı. Ata balanın çiğnində gedər son mənzilə. Bala atanın çiğnində yox. Həyata ikinci dəfə gəlsəydim, yalan xanımda vardı. Mən balam, getdi, mən qaldım. Nə olaydı? Həkim deyirdi ki, bu səfər Rəhman sağalıb, dur gəl götür evə apar. İtirdiyiniz övladınızla, o üzlə üz-üzə gələcəksiniz. Rəhman, mən xahiş edirəm. Balam, balam. Bilirəm yoxsa. Bilirəm.